Bir Britaniyalı diplomatlar bir sıra vacib sənədləri Kabildə saxlayaraq qaçıb. Xəbər zamanı xəbər verir ki, bu barədə Britaniya mediyası məlumat yayıb. İddialara görə, təhlükəsizlik səbəbi ilə səfirlik işçiləri sürətlə ölkəni tərk etdiyi üçün bəzi vacib sənədlər götürülməyib. Sənədlərdə diplomatların fəaliyyəti, keçirdiyi görüşlər, şəxsi məlumatları və digər vacib məlumatlar yer alıb. Bildirilir ki, diplomatlar bəzi sənədləri isə məhf edib. Azəriqaz istehsalat birlikinin qazın tapardığı əraziyə avtomobil alışıb. Bu barədə sosial şəbəkələrdə görüntü yayılıb. Bildirilib ki, Sabunçu rayonu Məhəmməd Həsən Hacınski küçəsində Azəriqaz istehsalat birlikinin əməkdaşları tərəfindən qazın taparılan əraziyə avtomobil alışıb.